Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri, dəyərli müəllimlərimiz, xoş gördük hər birinizi kanalımda. Ümid edirəm ki, hər birinizin əhval ruhiyyəsi maksimum dərəcədə yüksəkdir. Mən Gülşən Həşimova bugün sizlərə kurikulumdan imtihanda qarşınıza çıxa biləcək tip nümunə testlərin növbəti seriyasını təqdim edəcəm. İnşallah bu tip izahlarımın sizlərə faydası olar. Əgər olarsa bəyənməyi, öz dəyərli şərhlərinizi sonda mənimlə bölüşməyi unutmayın ki, mən də sizin bu izahlara ehtiyacınız olduğunu görüb bu tip izahları kanalda daha bol yerləşdirim. Bu hissədə əlaqə nömrəmizdə yazacağım. 055 280 59 24. Baxın, bu bizim əlaqə nömrəmizdir. Bu hissəsini də yaxşı yazım. Deməli 59 24. Aha, 055 280 59 24. Əlaqə saxlayaraq yeni açılan sıfırdan qruplarımıza qeydiyyata düşə bilərsiniz. Həm MİQ, həm sertifikasiya üzrə hal-hazırda qruplarımız yığılır. İndi isə keçək suallarımıza. Başlayaq birinci sualımızdan. Birinci sualımız da bizə deyir ki, sinifi tərk etmək qaydası olduğu üçün müəllim şagirddən stolun ətrafı təmizdirmi soruşur. Şagird isə mən bugün növbətçi deyiləm deyir. Bu zaman şagird hansı məntiq xətasına yol vermiş olur? Fikir verin, müəllim bundan soruşur ki, yəni təmizdir bura, yəni sual verir ki, məsələn, stol, bugün bilirsiniz ki, sinifi tərk etmək, yəni sinifdən çıxanda biz, yəni o mənada deyək, sinifin qapısından çıxanda biz bilirik ki, sinifi tərk etmək qaydasına əməl etməliyik. Yəni sinifi qaça-qaça, oynaya-oynaya tərk etmək olmaz ki, düzdür. Yəni sinifi tərk edən zaman müəyyən qaydalar var. Və müəllim də uşaqlar sinifi tərk etməmişdən soruşur ki, uşaqlar, məsələn, sinifimizin, yəni stolun altı təmizdirmi? Yəni bu kimi sualları verir ki, yəni sinifi təmiz qoyub çıxaq da. Şagird də deyir ki, mən bugün növbətçi deyiləm. Fikir verirsiniz, şagird sanki müəllimlə bir növ belə deyək ki, söz oyunu oynayır. Söz oyunu oynayır, yəni çox mənalı danışır. Yəni mən sənə başqa sual verdim, sən mənə başqa cür cavab verirsən. Yadınızda qalsın ki, çox mənalı danışmaq o deməkdir ki, sanki bizdə söz oyunu oynayır. Yəni, bunlar söz sərrafıdırlar da. Belə eləmədim, tutaq ki, belə elə. Yəni, mən sənə başqa sual verdim, sən mənə başqa cavab verdin. Fikir verirsiniz, yəni, başqa sual vermişəm, başqa cavab alıram. Mən soruşmadım ki, bugün növbətçisən sən. Mən axı dedim ki, stolun ətrafı təmizdir. Mənim sualım buydu. Növbətçilik məsələsi deyildi. Amma mənə deyir ki, mən növbətçi deyiləm. Yəni, mən axı növbətçilik soruşmadım. Ona görə səhv olan elə B variantıdır. Çox mənalı danışmaq. Ümumiyyətcə, məntiq xətası adı üstündə xəta, səhv bir şeydir. Yəni, bunu biz həyatımızda etməməliyik. Çalışmalıq ki, məntiq xətalarına yol verməyək. Qeyd etdiyim kimi, adı üstündə səhv bir şey, xəta, yəni olmaması gərəkənlərdir. Burada çox mənalı danışmaqla məntiq xətası etmiş olduq. Həmçinin də, məsələn, özünə bənzətməni də qoy izahını verim. Digər variantlarını da izahını verim ki, sizə daha aydın olsun. Bax, özünü bənzətmə nədir? Kiməsə özümü bənzədirəm. Hansısa bir kiməsə dedikdə hamıya yox. Sadəcə, ta ki, məktəbimizdə, məktəbimizin deyirəm ki, ən gözəl, ən sağlam qızı voleybol oynayır. Ona görə gözəldir, ona görə sağlamdır. Mən də voleybol oynayacam. Bax, ona bənzədirəm özümü. Mən axı niyə kiməsə özümü bənzədim? Fikir versiniz, yenə də səhv bir şeydir. Yəni, özümüz olmalıyıq da biz. Niyə kiməsə özümüzü bənzədək? Bax, özünü bənzətmə budur. Ona görə bunu çıxıram. Burada elə bir şey görmədim bu sualda. Sonra keçək C-yə, sirkulyar arqument. Bu nə deməkdir? Yəni, burada elə mən deyirəm ki, tutaq ki, pis vərdişlər etmək ziyandır, etmək olmaz. Sən də mənə deyirsən ki, mən pis vərdiş etmərəm, çünki ziyandır. Fikir verirsiniz, mənim dediyimi mənə qaytarır. Yəni, heç bir yeni bir şey yoxdur. Öz dediyimi özümə qaytarır. Bax, sirkulyar arqument budur. Yəni, yeni bir mühakiməyə, yeni bir cavaba ehtiva etmir. Ona görə bunu da çıxırıq. Burada iki dəfə sirkulyar arqument düşüb, elə bu da eyni bir şeydir, çıxırıq. Qaldı şəxsi qərəzi, şəxsi qərəzi nədir? Bax, misal üçün belə bir söz var, deyir, xoşun gəlməyən adamın salamı da heç xoş gəlmir, düzdür. Yəni, sən bir insandan xoşun gəlmirsə, o sənə salam verir, deyirsən, Allah bir nəyə görə verir o mənə salamı. Ona görə şəxsi qərəzi deyilə bu deməkdir ki, sənin, məsələn, qarşındakı şəxs ola bilər ki, sənin xoşun gəlməyə bilər də. Məsələn, hamı Gülşən müəllimi bəyənə bilməz ki, yəni bu normaldır. Yəni, bəyənməyə bilər. Amma məni bəyənməsə də mənim ideyama hörmət etməlidir. Tutaq ki, mən deyirəm ki, heyvanlara qulluq etmək lazımdır, heyvanları vurmamaq lazımdır, pis davranmamaq lazımdır. Axı, mən pis söz demirəm, düzdür, yəni normal üstəlisə fikir bildirəm. Təsəvvür edək ki, bu insanın məndən xoş gəlmir, deyir, yox, Gülşən müəllimi
kimi o fikri səhvdir. Yəni bir insanın şəxsinə qərəzli olunur bir vasitə gördüyünüz kimi burada. Yəni onun ideyası gözəl də olsa, mənim ondan xoşum gəlmədiyi üçün mən deyirəm ki, yox, səhvdir, pisdir. Və şəxsi qərəzlik də budur. Qeyd etdiyim kimi bu sözü yadınızda saxlayın ki, bir adamın əgər özü xoşunuza gəlmirsə, salamı da bəzən xoş gəlmir. Ona görə bu da olmaz. Bizdə testdən soruşurdu ki, sinifi tərk etmək qaydası olduğu üçün müəllim şagirddən stolun ətrafı təmizdirmi soruşur. Şagird isə deyir ki, mən bugün növbətçi deyiləm. Ya tamam görürsünüz, fərqli cavab verir. Ya söz oyunu oynayır, bir də belə deyək, indiki uşaqlar onsuz söz sərrafıdır. Ya söz oyunu oynayırlar. Doğru cavabımız B variantı. Keçək növbəti sualımıza. Bir də qeyd edim ki, müəllimlər, mən bu məntiq xətalarının geniş izahını kanalda yerləşdirmişəm. Kanala abunə olun. Məhz buna görə deyirəm həmişə. Kanala abunə olun ki, izahlar isə bildiriş formasında gəlsin. Abunə olduqda asanlıqla bildiriş formasında izahlar gəlir. Keçək növbəti suala. Aha, növbəti sualda deyir ki, şagird ekoloji proseslərdə baş verən dəyişikliklərə dair hesablamalar aparır. Burada bizdən bildiyim bir də təfəkkürün növünü soruşur. Baxın, hesablamalar aparırsa yadınızda saxlayın. Hesablama aparıramsa məntiqimi işlədirəm. Lord desin başımı. Ya məntiqimi işlədirəmsə olacaq məntiqi təfəkkür. Bildiyim isə olacaq prosedural. Niyə? Çünki məntiqi təfəkkürlə prosedural bir 80% əlaqəlidir. Yəni 80%, 20% niyə demirəm? Çünki bəzən istisnalar olur, ona görə 20% saxlayırıq. Yəni prosedural bilik məntiqi təfəkkürlə demək olar ki, əlaqədir. Çünki proseduralda da əslən riyazi faktorlar özünü göstərir və ardıcıllıqdır. Elə riyaziyyatın canı özü ardıcıllıqdır da. Ardıcıllıqdır. Məntiqi təfəkkürdə məntiqin dilidir. Yəni bir növ belə deyək, riyazi təfəkkürümüzü inkişaf elətdirir. Burada deyir ki, ekoloji proseslərdə baş verən dəhşətə hesablamalar aparır. Hesablamanı aparan zaman nə edirik? Ardıcıllıqla sıra-sıra edirik, düzdür. Ardıcıllıqla edirəmsə, proseduraldır. Hesablayıramsa da məntiqim işlədirəm. Yəni, Y variantı. Keçək növbəti testə. Aha, növbəti testə deyir ki, müəllim bölmə boyu şagirdlərlə bağlı formativ qiymətləndirmə aparmadan, yalnız proqrama əsaslanıb, müvafiq dəyişikliklər etmədən gündəlik dərs keçir. Burada deyir, hansı tələb pozub. Baxan kimi görünür. Niyə? Deyəcəksiniz, mənim, hardan görünür? Oradan görünür ki, deyir, tələbi pozub da. Yəni, mən fikir verin ki, uşaqlara formativ qiymətləndirmə aparmıram. Yəni, irəliləyişlərini izləmirəm. Onlara götürürəm proqrama əsasən. Proqramda bu verilib, hə, bunu eləməliyik, qutardı. Yəni, uşaqların bir növ izləmirəm, görəsən, ay Allah, bu uşağın qabında nə var? Lorda desə qabında, yəni başında. Başında nə var? Nəyi bilir, nəyi bilmir? Bunları eləmədə, elə gedirəm, keçirəm. Baxmıram ki, mənim şagirdim öyrənirmi? Bu uşaq məndən nəsə götürürmü? Bunların heç birinə fikir vermirəm. Elə gedirəm, danışıram ki, hə, filan şey, filan belə. Yəni, gedirəm. Ya bu nədir? İnkişaf yönümdür. Sənin sinifində hansı uşaq inkişaf edə bilər, əgər sən belə etsən? Təbii ki, heç biri. Doğru cavab olacaq D variantı. İnkişaf yönümlüyü pozmuş olaraq. Yəni, doğru cavabımız olacaq D. Niyə? Çünki mən şagirdlərə formativ qiymətləndirmə və yaxud diagnostik etməsəm, mən nə bilərəm ki, mənim sinifimdə proses necə gedir, mən onlara necə keçim. Axı, bu dəqiqə təlimimiz şagird yönümlü təlimdir. Şagirdin marağı, şagirdin potensialı da önəmli. Mən şagirdin inkişafını nəzərə almıramsa, təbii ki, inkişaf yönümlüyü pozuram. D variantı. Keçək növbəti testə. Aha, növbəti testə deyir ki, bizə argument gətirmək, təsnif etmə, qiymətləndirmə, müqayisə etmə deyir. Bunlar nəyə aiddir? Təbii ki, bunlar kritik düşünməyə aiddir. Deyəcəksiniz, kritik düşünmə nədir? Kritik düşünmə tənqidi düşünmədir. Kritikin ikinci adı tənqidi. Bura T yazıram. Tənqidi düşünmədir. Yəni, tənqidi təfəkkür bir növ belə deyərdim. Niyə? Çünki tənqidi təfəkkür deyəndə o zaman düşünməyin, ha, pis bir şey. Xeyr, kiminsə haqqında pis danışmaq, kobud ifadə işlətmək çox asan bir şeydir. Hamı bunu asanlıqla bacarar. Məharətimiz varsa yaxşı danışaq. Məsələ yaxşıdır. Bax, kritik düşünmə də budur ki, yəni tənqidi düşünmə. Bir insan haqqında argument gətirir, qiymətləndirir, hər tərəfi düşünür, yaxşını pisi nəzərə alaraq düşünür. Yəni, kritik düşünmə budur, tənqidi düşünmə bu deməkdir. Yəni, hər tərəfli, biz bir də belə deyək ki, hop deyərəkdən kimisə haqqında pis danışmaq yox. Hər tərəfli hər şeyi düşünərək, beyində sintez edərək. Ona görə doğru cavabımız olacaq D. Kritik düşünmə, ikinci adda tənqidi düşünmə. Yəni, bunu soruşurdu bizdən. Keçək növbəti testdən.
Aha, növbəti isə deyir ki, hasil 24 olan 2 ədədin cəminin ən böyük qiymətini tapır. Baxın, hasili 24 olan 2 ədədin qiymətinin ən böyük qiymətini tapır daha doğrusu cəminin. Burada bilin növünü soruşur. Baxın kimi fikir verin, ardıcıllıq var, iş gedir, proses. Tapır ki, görəsən, bu mu olar, o mu olar, o mu ədəd mi olar, bu mu ədəd mi olar? Yəni, proses iş gedir. Ardıcıllıq varsa, proseduraldır, yadınızda saxlayın. Ardıcıllıq varsa, proseduraldır, iş gedir, proses gedir. Yəni, C variantı. Ardıcıllıq varsa, proseduraldır, yəni C variantı. Keçək növbəti testimizə. Növbəti testimizdə deyir ki, sinifdəki bütün şagirdləri aktiv saxlayır, birgə öyrənməni təmin edir. Baxın, sinifdəki bütün şagirdləri aktiv saxlayır, birgə öyrənməni təmin edirsə, karuseldir. Niyə? Çünki karuseldə uşaqları qruplara bölürük. Ta ki, 5 nəfər mənim qrupumda, 5 nəfər sənin qrupunda, 5 nəfər digərin qrupunda. Düzdür? 5-5 bölünür, fərqi yoxdur bu 5-3. Yəni, uşaqları mən qruplara böləm də, düzdür? Qruplara böləndən sonra hər qrupa tapşırıq verirəm. Tapşırıq verdim. Uşaqlar başlayırlar karusel kimi. Bir nə bax karusel kimi tapşırıqlar. Mənim qrupum yazdı, ötürür digər qrupa. O biri qrup yazdı ona, o biri buna, bu biri buna. Baxın karusel kimi belə dönür iş vərəqləri. Yəni hamı işləyir. Bütün şagirdlər aktiv şəkildə işləyirlər. Həm qrup alındadır, uşaqların maraqlı olur, sevirlər. Həm də ki hamısı çalışırlar. Yəni ona görə olur karusel D variantı. Anlayışın çıxarılması olmaz. Çünki anlayışın çıxarılması hansısa bir anlayış çıxarılır. Beyin əmləsi ümumiyyətcə dərsin motivasiya hissəsində aparılır. Bunun da əlaqəsi yoxdur. Klaster ümumiyyətcə anlayışın çıxarılmasının fərqli formasıdır. Sinektika isə müxtəlif cins elementlərin birləşməsidir. Bunun da adiyyatı yoxdur. Yəni, doğru cavabımız D. Ümumiyyətcə, mənimlər, əgər üsullara aid də, bax, bu dərsə aid də izah istəyirsinizsə, kanalıma abunə olun. Mən paylaşmışam. Yazın Gülşən Həşimova və yaxud təlim üsulları çıxacaq. Yəni, Gülşən Həşimova təlim üsulları. Yəni, YouTube-da axtarış hissəsində də yaza bilərsiniz. Bundan başqa, kanala abunə olsanız, avtomatik bildiriş şəklində sizə izahlar gələcək. İnşallah izahlarımın faydasını görərsiniz. Sağ olun, salamat qalın. Növbəti izahlarda görüşərik. Dərslərə qoşulmaq üçün də bu hissədə əlaqə nömrəmiz var. 055-280-59-24. Sağ olun, salamat qalın. Görüşənədək.